Xoş gördük əziz dostlar. Vətən uzaqda deyil proqramı efirdədir. Proqramımızın ilk qonağı dünyaca məşhur fotoqraf Reza Diqqətidir. Biz onun müharibə gündəliyini sizə təqdim edirik. Fotoqraflar dünyanın qaranlıqlarını, insanların törətdiyi faciələri necə çatdırırlar? Deyirlər ki, müharibə fotoları arasında ən qorxunç fotolar Vietnam müharibəsinin fotolarıdır. Foto və fotoqraf məlumatı səssiz çatdırmaq bacarığı ilə bugün dünyada ən güclü, bəlkə də ən mükəmməl informasiya mənbəyidir. Xüsusilə müharibə mövzusunda olan şəkillər ən çox izlənən şəkillərdir. Bu şəkillər müharibənin dəhşətlərini anladan vasitələrdən biri, bəlkə də birincisidir. Fotolar bizə nələr danışır? Fotolar onu izləyənlərə nə düşündürür? Fotoqraf insanların duyğu dünyasına nə qədər yaxın ola bilir? Qarabağ savaşının fotobazasını yaradan Reza Diqqətinin sənət dünyasına ötəri bir nəzər salırıq. Əvvəlcə görək dünyaca məşhur fotoqrafı Qarabağ niyə cəlb edir? Reza bəy Qarabağa sadəcə savaş şəkilləri üçünmü yollanır? Torpaq ya yer başqa bir zətdir. O insanlar ki, orada yaşayırlar, onlardırlar ki, o torpağa qiymət verirlər. İnsanlardırlar, onların mədəniyyətidir, onların ruhiyyəsidir. Mən də elə bu müddəti Qarabağda onu axtardım ki, burada nə vardır ki, belə burada insanları, ziyalı insanlar, peşəkar insanlar, sənətkar, mədəni insanlar buradan çıxıblar. Ondan başqa torpaq fəqət hesab eləyəndə, Qarabağda demək olar ki, elə təbiət, gözəllik təbiəti vardı ki, mən Avropanın az yerində məsələn bu cür təbiət görmüşəm. Kəlbəcər məsələn, Çin məsələn, bunların gözəlliyi, Şuşənin o cüdri fəqət, orada olmağı. Bunlar hamısı da əlavədir, amma əslində insandır, o insanlar ki, Qarabağlıdırlar. Fotoqrafın qəhrəman Azərbaycan əskəri ilə bağlı müşahidələri çox maraqlıdır və çox təsirlidir. Sərhəddə idim Qarabağda, Kəlbəcər tərəfində. Lap belə o 20 metr dağın başında o tərəfdə ermənilər, bu tərəfdə də Azərbaycan əskərləri. Özü də minus 10 dərəcə idi, bətər də buran var idi. Elə buran var idi ki, adamın üzünü elə demək olar ki, qar vırırdı, elə bir deşir, iğnə vırırlar adamın yüzünə. Orada mən çıxmışdım foto çəkməyə, bir dənə əskər vardı, əslində ata-anası Qarabağlı idi, sonra mən bildim özü. O əskər fotonu mən çəkəndən sonra qayıdır, amma ermənilər də 20 metr oradadırlar. Mən buna dedim, siz məndən iləri gedin, mən foto çəkim sizdən. Bu dedi, yox, mən sizdən iləri getməyəcəm. Sizin arxazda olacağım. Mən dedim, arxada olsan, o foto ki mən istəyirəm, çəkə bilənmərəm. Dedi, yox, mən səfəyə sizin arxazda olacağım. Mən də təəccüb elədim ki, bu əskər bilir mən kiməm, foto çəkməyə gəlmişəm, niyə belə istəmir ki, mən onu çəkəm? Biraz ki, gəldik aşağı, dedim, niyə istəmədin? Dedi, bilirsiniz, orada biz ermənilərə yaxınırıq. Və dedim, bəlkə onlar bildilər, kimsiz, siz kimsiz, sizi vırdılar. Mən arxazda gəlirdim ki, əgər vırsalar mənə dəysin, sizə dəyməsin. Bildiniz? Bu cür insanları adam görəndə, gənc olan, adam istəyir elə öz, nə demə olar, ürəyindən nə vardı onlara versin. Adam özün... Özün kiçik bir adam. Bir adam, bu məqamda olanda, görəndə ki, bir dənə... 20 yaşında olan ki, hələ ömür qabağındadır, dünyası hələ vardır, öz ömrünü qoysa da görə, fəda eləsin özünü. Adam nə qədər də iş görür ki, nə də deyir, insan böyük insandır.
Qarabağı qarış-qarış gəzən Reza diqqəti Füzulidə gördüklərini şərh edir. Füzulunun məzarlığına mən getdim. Elə bizə gördüm ki, hələ də inanmıram ki, o vaxt yadıma düşəndə ürəyim titirirdi belə. Bu cür bizə mən 40 il müharibə dünyada görməmişdim. Fərz eləyim, bir dana şəhərin böyük məzarlığı, neçə min orada məzar var. Bir dana salim məzar yoxdur. Mən 40 ildir dünyada nə müharibə vardı olmuşam, belə bizə görməmişdim. Və ümidim vardı ki, heç insan bu cür bizə görməsin və heç insan ki, adını insan qoyur, bu işə baxa bilməz. Müharibə dünyanın gerçəyidir və bütün ölkələr haradasa müharibələrə qarışıb, savaş görür. Onlarla ölkədə müharibə mənzərələrini əbədiləşdirən həmsöhbətim, savaşın sanki surətini çıxararaq öz fotoları ilə həyatın güzgüsünə çevrilə bilib. On minlərlə mən ölü görmüşəm, on minlər, yüz minlərlə yaralı görmüşəm. Milyonlarla qaçqınlar görmüşəm ki, hərəsinin də demək olar nəqilləri, söhbətləri adamın ürəyini belə patladır da, bu cür görür insan bu deyil. Amma düzdür, bunların hamısını mən öz ürəyimdə saxlayıram. Yenə də görürəm ki, mən nə iş görə bilirəm, onları özümə yığa-yığa eləyə bilirəm bir əsər yaradam ki, başqa insanlara əsər qoysun, başqa insanlara deyil. Sual versin ki, biz niyə bu işi görürük? Biz bu işin qabağını nə cür ala bildik? Dünən və bugün insan dramına fotoların köməyi ilə çözüm axtaran həmsöhbətim ən əziz fotolarından da danışır. Mənim əzizləyimin fotom odur ki, dünyada hansı adam onlarla çox baxsalar, onlara çox əsər qoysa, o mənə əzizdir. Deyilənə görə ilk savaş fotoları 1855-1856-cı illər Roger Fentonun Kırım müharibəsinə aid fotolarıdır. Əskər ailələri üzülməsin deyə o, əsasən xatirə şəkilləri çəkilmiş. Fentodan sonra Kırıma gedən James Robertson heç bir senzura ilə qarşılaşmadığı üçün əsl müharibə şəkilləri çəkməyə başlayır. Fotolar dəhşətləri göstərərək həm də çözüm aranmasına vəsilə olur. Fotoqraflar bu çözümü axtararkən hisslərini necə, unudurlarmı? Əksinə, o cür vaxtlərdə hissiyatı adamın belə qaynaya-qaynaya lap çoxalır. Mən fotolarımın bəlkə yarısından çoxun çəkəndə o qədər gözüm yaşdı ki, görmürəm nə çəkir. Elə vaxt olubdur ki, bir adam görmüşəm yaralıdır, ya çox pis vəziyyətdədir, bir yerdən düşür elir, məsələn, ya gəli mənə tərəf, qanından zadından amma qışqıra-qışqıra kömək elə. Onda mən fotoza yadımdan çıxır, qaçıram odana insan kimi kömək eləmə. Fəqat o vaxtlar olubdur ki, çəkməmişəm. Amma elə mənim fotolarım da vardılar ki, deyirəm, baxanda adam məsələn inanmır ki, insan bu işi görə bilər. Reza diqqətiyə şəkil çəkmədən hadisələrə tamaşa etmək mümkündürmü sualını da verdik. Bir yerdə olubdur ki, mənə sərgilərimə dağıdıblar, cırıblar, üstünə gəlib qrafiti yazıblar və o da Fransada ermənilərdir. Elə vaxt olubdur ki, 50 dənə bu ermənilərdən gəlib orada qışqırıblar. Bu cür mən yığmışam, söhbət eləmişəm. Neçəsi gəlib mənə əl veribdir ki, çox bağışlayın, biz bunları bilmirdik. Bizə yanlış deyiblər. Yəni, mən də bunları bu cür aparıram. Bir dəfə böyük sərgimi bunlar gəldilər, cırdılar. Parisinlə böyük metrosunda idi. Gündə 10 min adam gəlib gedirdi orada, görmə. Bu metronun baş rəhbəri çox
mənə dedi ki, gəlin tez bu fotonu dəyişək, başqa foto qoyaq. Mən dedim, lazım deyil foto qoyaq. Qoy elə o cırıq qalsın. Altında mən yazım ki, nə oldu? Və bir dənə web sayt yaradım. Bütün fotoları ki, burada cırıblar, hamısı bu web saytda olacaq. Sonra televizyonları mən çağırdım. Fransada da demək olar, heç kəs bu azadlığa toxuna bilməz. Fransa dünyanın ən azad ölkəsidir. Yəni, sözünüzü deyə bilərsiniz, hər kəsə deyirsiniz, nə mənə lazımdır. Düz sözdə, yəni, heç bir kəs mane olmayacaqdır sizin bu söz deməyinizə. Ona görə mən dedim ki, buradakı azadlığın demək olar birinci ölkəsidir. Gəlin görün, bunlar burada bir dənə sərgini qoymurlar. Özü də Xocalı haqqında idi. Qarabağ həqiqətlərini tarixin yaddaşına köçürən həmsöhbətim dəfələrlə ermənilərin təzyiqlərinə məruz qalıb. Amma cavabı gözlənilən kimi olmayıb. Bir dəfə 90-cı ildə mən o vaxtlar Əfqanistanda çox iş görürdüm. O vaxt Sovyetlər Əfqanistanı tutmuşdular. Onda çox mən fotozat çəkirdim. Sonra ki, Sovyet ordusu şikəst verildi, utuzdu da müharibəni. Əhməd Şah Məhsud Əfqan onları burada çıxartdı. BMT mənə gəldilər ki, biz çox axtardıq ki, bir nəfər ki, Əfqanistanı yaxşı tanısın və istəyirik ona bizim orada Əfqanistanda dəstəkliyinə o direktor olsun. Siz qəbul eləsiniz? Mən dedim, mən 10 ildir burada bunların fotosunu çəkirəm ki, hamı dünya görsün ki, bunlar nə pis vəzdə yaşayırlar ki, siz dəstək eləyəsiniz. İndə dəstəyi də verirsiniz mənim özəlimə ki, mən onlara eləyəcəm. Amma dedilər ki, amma foto çəkə bilməzsiniz. Dedim, olsun, mən yox. Heç üzə çıxarmadığı əsərini soruşanda həmsöhbətim öncə suala, sualla cavab verir. Nəyə soruşsunuz? Niyə yoxdur? Elə zətlər vardır ki, adam, deyərlər, hər sözü, hər işin, hər sözün bir vəxti vardır, bir zəmanı vardır, bir məkanı vardır, demək. Elə fotolar da vardırlar ki, vəxti ya zamanı ya məkanı çatmayıb elə. Bu qədər dəhşəti törədənlər, eyni zamanda bu qədər dəhşətə tamaşa edib onu sənətə çevirənlər necə sağ qalır, necə diri qalır, necə həyata davam edir? Çox vəxtlər olubdur ki, bəlkə 100 dəfədən doğrudan çox olubdur ki, elə halda idim ki, dəqiq yadımda da gözlərimi yummuşam, demişəm, Rıza da iş bitdi. Getdin, belə məsələn, dəqiq yadımdadır yerləri hətta ki, harada olubdur, nə zaman olubdur. Sənət əbədiləşir, insan torpaqlaşır. Ruhu bütün dünyada olan Rıza diqqəti üçün əbədi vətən hara ola bilər, hara olmalıdır. O nə düşünür? Amma heç vaxt mən fikir eləmişəm ki, mənim bədənim burada ya orada bastırılsın. Düzdür, hamı istər ki, elə o torpaqda ki, əslidir o yerdə olsun. Amma mən çoxdandır da, illər ənəndir ki, bu cismimi, fiziki cismimi unutmuşam. Mənim bu əsərlərim mənim cismim kimindirlər, yəni şəkillərimdir mən. Onlar harada oldular, mən də öləndən sonra, mən də olmayacağım bir dünyada illərindən, amma o şəkillər olacaqdır. Mənim cismim onlardırlar. Onlar harada oldular, elə bir ki, mən də var. Bu şəkillərin, bu söhbətin son cümləsini belə yazdıq. Bir anlıq düşünək ki, bu dünyada heç foto görməmiş olsaydıq, necə olardıq? Uzaqda deyil proqramının Bliz Şərq bölümü xaricdə yaşayan azərbaycanlı jurnalistlərin müzakirəsidir. Bu dəfə Rusiyada yaşayan iki jurnalist
dünya ictimaiyyətinə Azərbaycanla bağlı nələri çatdırmalıyıq? Bu müzakirəni aparırlar. Diaspora TV-nin və İctimai Televiziyanın tamaşaçılarını salamlayıram. Bugünkü həm söhbətim Rusiya Jurnalistləri İttifaqının üzvü, Rusiyada yaşayan Azərbaycanlıların blog tvaz.ru informasiya xəbər portalının baş redaktoru Rafiq Əliyevdir. Rafiq bəy, Blitz şərhə xoş gəldiniz. Salamlayıram sizi, xeyirəm. Rusiya-Azərbaycan münasibətlərinin vətənimiz üçün nə dərəcədə əhəmiyyətli olması barədə və bu münasibətlərə burada yaşayan həm yerlərimizin təsiri barədə məncə danışmağa ehtiyac yoxdur. Bu barədə çox danışılıb. Sirr deyil ki, Rusiya daxili proseslərə eyni zamanda Azərbaycan üçün vacib olan məsələlərə Azərbaycanlıların, yəni Rusiyada yaşayan və çalışan Azərbaycanlıların təsiri demək olar ki, yox dərəcəsindədir. Rafiq bəy, sizcə nə üçün belədir? Çox sağ olun ki, belə mənə bir fürsət verdiniz burada çıxış etmək. Rusiya dövləti böyük dövlətdir. İndi 3 milyona yaxın Azərbaycanlılar yaşayır Rusiyada. Demək olar ki, birinci belə böyük icmadır. Azərbaycanlıların icması ən böyük. Təsir deyəndə ki, yoxdur, təsir var. Və axır vaxtlar biz bunu görürük, amma ki o təsir Azərbaycan dövlətindən gəlir və burada bu işlər dirsəlir. Biz necə iş adamları bizdə hamı bir ticarət mərkəzinə girəndə burada adam özünü hiss eləyir Azərbaycanda. Siz girirsiniz, Azərbaycan dilində danışırlar, Azərbaycan dilində iş aparırlar. Amma ki qalanda dövlət səviyyəsində təəssüflər ki yoxdur. Həm də bu diaspor işləri, işlər gedəndə, görüşlər olanda çox vaxt, yəni deməyim odur ki, dəvət eləyirlər ora. Meriyadan dəvət eləyirlər, qubernatordan dəvət eləyirlər, amma bir təkliflər yox, bir proqram yox, bir irəliləyiş yox. Mən hər dəfə demişəm ki, Diaspor işi, tək diaspor olmalı deyil ictimai, həm lobby işi olmalıdır. Kimisə hansısa işə, bizdə bu yaxınlarda Rusiya dövlət dumasına seçkilər oldu. Və bizi də dəvət eləyirdilər, namizədlər, görüşürdük. Biz onların yanında heç bir ətraflı bir proqram qoymadıq. Yəni bizimkilər əgər gedib çata bilmirlərsə o dumaya, Azərbaycan pərəstlər, ruslar var. Biz onlarla bir ötələməliyik, onlarla iş aparmalıyıq. Lazım olsa, məsələn, tələb eləməliyik, belə icma 3 milyonluq köməkçi, deputat köməkçiləri var. Rafiq bəy, mənim üçün maraqlıdır. Nədən bunu edə bilmirik? Bizim intellektual səviyyəmiz buna uyğun deyil. Bizim bacarığımız buna uyğun deyil. Hansısa digər problemlərimiz var ki, biz yəni, Rusiyanın ictimai həyatında yaxından iştirak edə bilmirik. Azərbaycanla Rusiyanın dövlət səviyyəsində münasibətləri aydındır. Dövlət özü Rusiyayla çox xoş münasibətlər qurur. Müxtəlif sahələrdə. Problemlər olmamış deyil, amma həll olunur. Amma Rusiyanın daxilində yaşayan, sizin də təbirincə 3 milyon Azərbaycanlı ictimai təsisatlar vasitəsilə nədən Rusiya daxili proseslərə təsir edə bilmir. Ola bilsin, ənənəmiz yoxdur. Çünki bu bir tarixi ənənədir, bir bacarıqdır. Belədir mi? Bəli, bəli. Mən deməzdim ki, yoxdur, var. Xəyal müəllim, var o. Amma bir mərkəz yox. Bizi təmsil edən federal mərkəzi var. Yəni, federal diaspor, Azeroz. Və onlar bizi dövlət səviyyəsində təmsil edirlər. Biz, məsələn, vilayət çərçivəsində öz işlərimizi görə bilirik, onlar federal. Siz həm də Rusiyada fəaliyyət göstərən Milli Mədəni Muxtariyyətin Moskva vilayəti üzrə mətbuat katibisiniz də. Bəli. Yəni, ictimai təşkilatdır və həm də qeydiyyatdan keçmiş ictimai təşkilatdır. Bəli, bəli. Digər milli təşkilatlar var Rusiyada fəaliyyət göstərən. Bəlkə onlarla müttəfiqliyi, ittifaq münasibətləri yaratmaq lazımdır.
Bəlkə onların təcrübəsindən istifadə etmək lazımdır. Xüsusən də Qafqaz xalqlarının hansısa milli təşkilatları var mı Rusiyada? Bunlarla əlaqələriniz var mı? Bunlarla əlaqələrimiz var. Hər dəfə də hər görüşlərdə görüşürük. Bu yaxınlarda biz Qafqaz yox, çox görüşlər olub bizlə Tatarstan və Başqırstan icmasından. Yəni türk dilli. Türk dilli, bəli. Qabaq, əgər 2-3 il bundan qabaq biraz çətin idi o temanı qaldırmaq. Türk dünyası, Rusiya və Türk dünyası. Və axır vaxtlar biz bu işlə məşğuluq indi. Yəni, deməyim odur ki, hər bir biz necə görüşürük, danışırıq, eləyirik. Bu qalır ancaq orada. Yəni, bir məqsəd, görüşməyin məqsədi nədir? Yoxdur o bizdə. Hədəf nədir? Yoxdur o bizdə. Ancaq oturaq görüşək, onun anda dağılışaq, elə də gedmirik. Yəni, hədəflər, məqsədlər müəyyən olunmalıdır. Müəyyən olunmalıdır, bəli. Bu məqsədlərə, bu, deyək, hansısa məramlara, bunların həyata keçirilməsi üçün məqsəd yönlü fəaliyyət göstərilməlidir, elədirmi? Bəli. Bu təfsilatlar daxilində. Və eyni zamanda Rusiyada fəaliyyət görsədən müxtəlif Azərbaycanlılar ictimai təşkilatların birləşdirilməsi, elədirmi? Bu işin öhdəsindən də gəlməliyik, bu işlə irəli aparmalıyıq. Digər bir məsələ də var. Bilirsiniz mi, məndə belə bir müşahidə var ki, bizim bədxalq qonşularımız adətən müxtəlif gürültulu səslənən təşkilatlar yaradırlar, təhsisatlar qururlar və həmin təhsisatların vasitəsilə, tutalım ki, Qafqaz araşdırmaları və yaxud milli araşdırmalar və yaxud ki, yaxın şərq məsələləri araşdırması təhsisatları yaradırlar və həmin təhsisatların kölgəsində kiflərdə çıxış edirlər və yerli fəal kəsmə, ictimai kəsmə daim təsir etməyə çalışırlar. Öz fikirlərini yeritməyə çalışırlar. Necə düşünürsünüz? Bax, indi deyək ki, bax, bu milli mədəni muxtariyyətin tərkibində hansısa bu cür kiçik araşdırmaçı təhsisatlara ehtiyac varmı ki, biz də yaradaq həmin o təcrübədən düzdür bizim o qədər də dostumuz olmayan millətin təcrübəsindən biz də bəhrələnək. Mümkündür mü? Mümkündür, Xəyal müəllim. Mən sizə deyim, o həyata da keçirilib, amma ki, bizim diasporlarla yox. Mən sizə deyim, bu Telegram kanallar var. Var ki, bunlar bu işi aparırlar. Təəssüf olsun ki, icma yox, amma Telegram kanallar. İcmanın tərkibində olar eləmək. O fikirlər də var bizdə. Bir mərkəz kimi. İndi biz o praktikadan başlamışıq yavaş-yavaş elə Moskva vilayətinə dəvət eləmək. Bizim bu politoloq, bu axırıncı görüşümüz cənab Kuznetsovla oldu, politoloqla görüşdü. Hər dəfə onlardan qaçırlar. Yəni, nizamnaməyə əsasən ictimai işdə siyasət olmalı deyil. Su politologlar tək siyasət yox. Yəni, onlar bir bizə, necə deyim sizə, bir analiz kimi verə bilərlər. Bir işlərin, bir... Ona görə... Bilərlər müxtəlif məsələlər ətraf. Bəli, bəli, var elə fikirlər. Amma mən sizə deyim ki, hər şey gəlir, dilənir həmişə maliyyə. Çox ekspertləri dəvət eləyə bilərik. Balaca bir studiyadır. Onlar iki Azərbaycanlı ekspert, iki Rusiya eksperti. Azərbaycandan da dəvət eləmək olar bunlarla. Eləmək olar. Bilirsiniz, Rusiya çox millətli ölkədir və burada milli münasibətlərə rəsmi orqanların həssas bir münasibəti var. Sizcə bu həssasiyyəti biz duya bilirikmi və onun tələblərinə uyğun ola bilirikmi? Çünki hər cəmiyyətin bir gözləntisi var. Bu gözləntini doğrula bilirikmi? Yəni, həmin o siyasi məsələlərdə, ictimai məsələlərdə Rusiya cəmiyyətinin öz gözləntisi var. Öz gündəliyi var. Bax, o gündəliyə biz uyğun hərəkət eləyə bilirikmi sizcə? Tək-tək bizdə politoloqlar, jurnalistlər var. Onlar tək, ardansa necəsə gedib çıxırlar. O dərəcəyə zənki o yerdə var. Amma buna bir, mən qabaq başlayanda dedim, lobbiçilik yoxdur.
Bizim bu yaxınlarda görüşümüz oldu. Biz cavanları dəvət elədik, Moskva vilayətinin diasporası. Və mən bir şok vəziyyətində qaldım, yaxşı mənada. Özlərini təqdim eləyəndə o cavanlar, bizim gənclər, Azərbaycanlı gəncləri, Universitet MGU, MGIMO, İmini Piragovo, yəni ki, Milsinskimiz. Biz bunlardan istifadə eləmirik, biz bunları çekmirik, bu cavan gəncləri. Və mən o gənclərdə, mən gördüm ki, gələcək diaspora işlərində, dövlət səviyyəsində onları gördüm. Onları gördüm. Yəni, indi bir o pakalin edirlər, dəyişənə necə, onlar düzgün apara bilərlər. Nəsib böyle? Biz ələli o keçmiş sovet dövründən ələ çıxa bilmirik. Müasir tələb... Müasir tələblər, bəli. Rafiq bəy, proqrama gəldiyiniz üçün sizə minnətdaram. Fəaliyyətinizdə uğurlar arzuluyuram. Çox sağ olun, əlmin. Hörmətli tamaşaçılar, çox zaman həmyerlərimiz Rusiyada yaşayan Azərbaycanlıların birləşə bilmədiklərini, öz mənafi və maraqlarını müdafiə etməyə bacarmadıqlarını bir irad kimi belə gətirirlər. Düzdür, bunda bir həqiqət var. Amma həmkarımın da etiraf etdiyi kimi Rusiya ilə bir ölkədir ki, burada milli təşkilatların fəaliyyətinə bir həssas yanaşma var. Və hər şey heç də bizim istəklərimizdən asılı deyil. Yaxud bizim arzu etdiyimiz kimi deyil. Əzizən vətənlər, mən sizə növbəti dəfələrə də sizinlə vidalaşıram. Sağ olun. Əziz dostlar, Dünya Azərbaycanlılarının proqramı olan Vətən Uzaqda Deyil proqramının bir buraxılışı da başa çatdı. Siz Vətən Uzaqda Deyil proqramını diaspor.gov.az saytına daxil olaraq Diaspor TV-dən də izləyə bilərsiniz. Görüşənə qədər.